Oktyabrın 31-də Bakıda start götürən 2-ci Azərbaycan Elm Festivalı davam edir. Azərbaycanın bir sıra şəhərləri ilə yanaşı Şəkidə də mərasim qeyd olundu. Mötəbər tədbirdə elm xadimləri, ictimaiyyət nümayəndələri, incəsənət və təsir işçiləri iştirak ediblər. Festival iştirakçıları əvvəlcə Şəki sənətkarlarının əl işləri və Şəki elm xadimlərinin nailiyyətlərinin nümayiş olunduğu sərgiyə tamaşa ediblər. Festivalın əsas məqsədi elmi cəmiyyətdə təbliğ etmək, gənclər arasında elmə marağı artırmaqdan ibarətdir. Tədbirin rəsmi hissəsində çıxış edənlər Azərbaycan Milli Elmlər Akademiyasının fəaliyyətindən alimlərimizin qazandığı elmi nailiyyətlərdən bəhs ediblər. Həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının fəaliyyətindən bəhs edən video çarxda nümayiş etdirilib. Elmi nailiyyətlərimizi cəmiyyətə təqdim edirik. Alimlərin ən son yeni əldə etdiyi nəticələr bugünkü gözəl sərgidə təmsil olunub. Şəki şəhərin özünə məxsusluğu var. Buradakı sərgi seçilir. Tədbir Amerika Birləşmiş Ştatlarının ICD Rock qrupunun konsert proqramı ilə başa çatıb.